Salam, hörmətli kanal izləyicilərimiz. Yeni Bakı yaşayış kompleksində yeni bir mənzilimiz çıxıb satışa. Mənzil 64 kvadratlı ümumi sahəsi 2 otaqdan 3 otağa düzəlmədi. Mənzilin girişdə belə bir geniş koridoru var. Giriş kapısı değiştirdi. Koridor hissəsi çok genişdir. Mənzilin sanızır, qovşaqlar. Mənzil yeni təmir olunub. Təmirdən sonra yaşayış olunub. Mənzilin uşaqlar için nəzərdə tutulmuş yataq otağıdır. Burada digər böyüklər için nəzərdə tutulmuş yataq otağıdır. Mətbəxidir. Mətbəxi də genişdir. Bu isə mənzilin zalıdır. Geniş zalı var. Zalın üstəsində balkon var. Hatırladım ki, mənzil 9 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. 64 kvadrat 3 otağa düzəlmə mənzildir. Mənzillə bağlı digər nə suallarınız olsa aşağıda qeyd etdiyimiz nömrələrlə zəng vurub əlaqə saxlaya bilərsiniz. Mənzilin kupçası əldədir, ipotekaya tam yararlıdır.